prezident 1995-ci ildə parlamentə üz seçilib, 2000-ci ildə parlamentin üzvü olub və paralel olaraq Sovqarın vitse-prezidenti olub. Həm onun məmur kimi, həm deputat kimi bizneslə fəaliyyət mümkünlüyü, bir ara sığması qanunla qadağan olunmuş vəziyyətdə olub. Və bu məsələnin hüquqi tərəfidir ki, prezident Əliyev o dövrdə bizneslə məşğul olması qanunla qadağandır. Və ya hətta məşğul olubsa bu qanundan kənar olub. Və e, prezidentin e, bu dövrə e, apellyasiya etməsi, bu dövrə istinad etməsi özü də görür gör, ki, göstərir e, ki, qanunsuz fəaliyyət elementləri var və qanunsuz fəaliyyəti də öz prezident nitqində, bu açıqlamasında ifadə edir. Əgər həqiqətən də prezident olana qədər İlham Əliyev bizneslə məşğul olubsa, o biznesin e, məsuliyyəti Qanunla qadağan olunmuş şəkildə, bu o cuda qanunsuz fəaliyyətdir. Hətta o pulların bir hissəsi o dövrdə qazanılıbsa belə, bu artıq qanundan kənar qazanılmış pullar kimi xarakterizə olunmalıdır. Məsələnin bir tərəfi budur. İkinci tərəfi. Əgər e, mən hesab eləyirəm ki, bu pullar həqiqətən də rəsmi qazanılıbsa, bu pullar e, biznes fəaliyyətindən əldə edilibsə, o zaman istənilən adam, hətta qanunsuz fəaliyyətlə məşğul e, olan bir şəxs belə vergi deklarasiyalarını cəmiyyətə təqdim etməli idi. Və ola belə orada günahın, yəni biznesdən məşğul olmağın şəffaflığının ortaya çıxmasından daha az günah kimi qeyd edilə bilər. Yəni əgər prezident Əliyev bu faktlar ortaya çıxdıqdan sonra çıxıb cəmiyyətə hesabat vermiş olsaydı ki, mən ola bilər deputat kimi, Sonarın vitse prezidenti kimi bizneslə məşğul olmamalı idim. Bu mənim bu, həmin biznes fəaliyyətimin nəticələri. Bu mənim ödədiyim vergi Bəldə etdiyim qazancların deklarasiyası, necə ki bunu Babür çəkdi. O zaman bir qədər də cəmiyyətdə bu məsələyə yumşaqlıq yaranardı. Amma mən hesab elirəm ki, bu faktın da ortada olmaması, biznes fəaliyyəti haqqında da hesabat məlumat verilməməsi bu məsələnin üzərində kölgənin, müpəmmliyin olmasının əlamətidir. Üçüncü tərəfi var məsələnin. Prezident Əliyev müsahibəsində mən o Fondor sənədləri ilə tanış deyiləm. Olsa olsa orada 5% düzdür kimi. Həqiqət ola bilər ifadəsi də çox maraqlı ifadədir. Mən hesab edirəm ki, biraz uğursuzdur müdafiə nöqteyi nəzərindən. Yəni 700 milyonun 5%i 35 milyon pul eləyir. Yəni 35 milyonun özünün hesabatını vermək lazımdır. Yəni 35 milyon özü qanunsuzdusa, 35 milyon həqiqət isə ki, orada Londonda hansısa müflərin alınmasına səbəb olub O zaman bu 35 milyonun hesabatı verilməliydi bari. Prezidentin özün də açıqlamada istinad elədik, rəqəmi rəqəmi nəzərdə tutub mən ifadə edirəm. Bu məsələnin üçüncü tərəfi, verilən bəyanatın yanlış məqamlarından başqa bir dördüncü məqam var. Pandora sənədləri ilə mən tanış olmuşam. Əlbəttə ki, bu üçüncü müddəaya nə deyəndə mən elə yəni ki, Prezident Əliyev həmin sənədlərlə tanış olmalıdır. Çünki dövlətin reputasiyasından gedir söhbət. Onun bir siyasətçi kimi, dövlət başçısı kimi reputasiyası ilə yanaşı Həm də Azərbaycan dövlətinin reputasiyasından gedir söhbət. Prezident Əliyev Azərbaycan dövlətinin simasının mühafizə olmalıdı, qorumalıdır. Yəni həm də ona görə o sənədlərlə tanış olmalı idi ki, bilsin ki, nə inkriminasiya olunur, nə söylenir, hansı binalardan, hansı əmlakdan söhbət gedir. 4-cü tərəfi var məsələnin. Pandora sənədləri ilə mən tanış olanda gördüm ki, bu əmlakların 700 milyon əmlakın bir neçə il bundan qabaq 400 milyon dəyərində olan hissəsi krall evinə satılıb. Sual olunur, o 400 milyon hardadır? O 400 milyon hara yatırılıb? O 400 milyon harda gəlir gətirir? Və bunun da hesabatı verilməlidir.